İşlər qoynunda imdada çatam. Xalqı nicat yolun xalqı anladan. Müqəddəs bu yolda təkcə can atan. İlahi qüvvədir Heydəri. Qılınc gəlimin gəlimin gülü. Haqqın dərgahında uludur ulu. Sevdiyi vətəndir bir Allah yolu. Sönməz əbəddir Heydər Əli. Vətən xalq yolunda canından keçən, həyatda mənalı bir ömür sürən, hər bir addımda uzağı görən gözüdür xalqının Heydər Əli. Haqqın ədalətin keçin çəkən, siyasi meydanda liderlik edən, beynəlxalq aləmdə hər sözü keçən, danışan dilidir Heydər Əli. Bəşər tarixində yeri görünən, xalq ilə ağlayan, xalq ilə gülən, ulu öndəri tək xalqın döynən, yanan ürəkdir Heydər Əli. Haqq sözüdür Həsən deyir dilinə. Sevgi vəsif edilməz xalqa gücünə. Dünyada hər yerdə görünə bilən əl çatmaz zirvədir Heydər Əli.